Ağdam rayonunun bərpası ilə bağlı kompleks tədbirlərin görülməsi bizə imkan verəcək ki, qısa müddət ərzində biz Ağdamı yenidən quraq yaradaq. Bugün Ağdamın gələcək inkişafı ilə bağlı çox önəmli addımlar atılmışdır. Bir neçə təməl qoyma mərasimi keçirilmişdir. Və hesab edirəm ki, görülmüş işlər, qısa müddət ərzində görülmüş işlər yaxın gələcəkdə konkret nəticələri gətirib çıxaracaq. Bugün Ağdam şəhərində sənaye parkının ilk rezidentləri tərəfindən yaxın gələcəkdə istifadə veriləcək yeni müəssisələrin təməl daşı qoyuldu. Sənaye parkının təməl daşını mən keçən dəfə Ağdamda qoymuşdum, müstəqillik günündə qoymuşdum. Bugün isə artıq ilk müəssisələrin təməli qoyuldu. Artıq 5 rezident vardır və onlar işə başlayırlar və beləliklə 190 hektar sahədə qurulacaq Ağdam Sənaye Parkının ilk müəssisələri artıq bu sahədə ilk addımlarını atır. Bu çox önəmli hadisədir, çünki Ağdam şəhərinin gələcək inkişafı ilə bağlı ilk növbədə yaşayış binalarının yaradılması, inşası və iş yerlərinin açılması planlarımızda var. Çünki burada yaşayacaq Ağdamlar işlə təmin olunmalıdırlar. İş yerlərinin yaradılması ilə bağlı əlavə addımlar da atılacaq və əminəm ki, Ağdam Sənaye Parkında onlarla müəssisə yaxın gələcəkdə işə başlayacaq. Və Azərbaycan iş adamlarına da mən bugün burada Ağdam Cümə Məscidinin önündə çağırış edirəm ki, gəlsinlər həm Ağdamda, həm bütün digər azad edilmiş ərazilərə sərmayə qoysunlar, vəsait qoysunlar. Çünki bugün Azərbaycanda biznes üçün, sahibkarlar üçün çox gözəl şərait yaradılır. Dövlət sahibkarları dəstəkləyir və həm mənəvi, siyasi dəstək verilir, eyni zamanda güzəşli kreditlər verilir. Əlbəttə ki, bölgələrdə aparılan infrastruktur layihələrinin icrası sahibkarlıq üçün də gözəl imkanlar yaradır. Ona görə Azərbaycan sahibkarları gərək azad edilmiş torpaqlara gəlsinlər və burada müəssisələr qursunlar, iş yerləri yaratsınlar. Ancaq bu yolla biz azad edilmiş torpaqları tezliklə canlandıra bilərik. Əlbəttə, dövlət öz tərəfindən lazımı addımları atır və atacaq və Ağdam şəhərinin baş planı hazırlanıb, baş plan əsasında işlər görülür. Əlbəttə ki, özəl sektorun nümayəndələri bu işlərdə fəal olmalıdırlar. Bugün eyni zamanda 2 yarım stansiyanın açılışı olmuşdur və beləliklə azad edilmiş torpaqlarda yarım stansiyaların sayı 9-a çatıb və Ağdam 1 və Ağdam 2 yarım stansiyaların işi nəticəsində bütün rayon elektrik enerjisi ilə dayanıqlı şəkildə təmin ediləcək. Bugün Ağdamda mehmanxananın təməli qoyuldu və müasir mehmanxana ardası 2 ildən sonra fəaliyyətə başlayacaq və bura böyük sayda gələcək qonaqlara indi şərait yaradılır. Və əlbəttə ki, bu bugün qeyd etdiyimiz deməli, hadisələrdən biri də yaşayış kompleksinin təməl daşının qoyulmasıdır. 6 evdən ibarət yaşayış kompleksi ardası il yarım, 2 ilə inşa ediləcək, bəlkə də ondan da tez və beləliklə Ağdamın hər tərəfli inkişafı təmin ediləcək. Bugün eyni zamanda Ağdam Mərkəzi Şəhər Həstəxanasının təməli qoyulur və 210 çarpaylıq həstəxana əlbəttə ki, Ağdamlara
tibbi xidmətin göstərilməsi üçün imkanlar yaradacaq. Keçən dəfə Ağdamda olarkən burada bir nömrəli məktəbin təməlini mən qoydum. Ardasa 1000-ə yaxın şagird oxuyacaq o məktəbdə. Yəni bir də demək istəyirəm, kompleks tədbirlər görülür. Elektrik enerjisi təchizat, Ağdama qaz xətlərinin çəkilişi layihəsi indi işlənilir. İçməli suyun gətirilməsi, o cümlədən Xaçınçay su anbarının təmiri layihəsi bu ilki investisiya proqramında vardır. Yaşayış evləri, mehmanxana, iş yerləri, yəni hər tərəfli inkişaf bu deməkdir. Və təkcə bugün bax, iştirak etdiyim obyektlərin açılışında və təməl qoyma mərasimində bu geniş miqyaslı işləri biz görə bilərik. Bununla yanaşı Ağdamın yol nəqliyyat infrastrukturu yenidən qurulur tamamilə. Bərdə-Ağdam avtomobil yolu, dəmir yolu inşa edilir. Hesab edirəm ki, hardasa bir ilə avtomobil yolu hazır olacaq. Və mənim göstərişimlə Füzuli-Ağdam avtomobil yolunun çəkilişi, layihəsi artıq icra olunmağa başlamışdır. Bu yol həm Füzuli və Ağdam şəhərlərini birləşdirəcək, eyni zamanda Ağdamı Füzuli Beynəlxalq Hava Limanı ilə birləşdirəcək və Ağdama başqa ölkələrdən gəlmək daha asan olacaq. Bax, bu işlər bir də onu göstərir ki, biz vaxt itirmədən, tarixi zəfərdən sonra vaxt itirmədən bu işlərə start vermişik. Siyasi iradə ortaya qoymuşuq, bütün maliyyə imkanlarımızı səfərbər etmişik və texniki imkanlarımızı, kadr potensialımızı səfərbər etmişik. Və bütün bu işləri biz özümüz görürük. Öz vəsaitimiz hesabına, büdcəmiz hesabına, heç kimdən yardım istəmədən, almadan, heç bir kredit almadan özümüz edirik və Azərbaycan vətəndaşları bunu edir və əlbəttə ki, müxtəlif xarici şirkətlər artıq bu işlərdə fəal iştirak edirlər və bu şirkətlərin sayı artmaqdadır və mən çox şadam ki, həm yerli şirkətlər, həm xarici şirkətlər azad edilmiş torpaqlarda işləməyə can atırlar, maraq göstərirlər və biz bunu alqışlayırıq. Böyük işlər qarşımızda vardır və bu işləri maksimum səmərə ilə və keyfiyyətlə aparmaq üçün əlbəttə ki, düşünülmüş addımlar planı olmalıdır. Bütün şəhərlər baş plan əsasında yenidən qurulacaq. Ağdamın, Füzulinin baş planları təsdiq edilib və Ağdam və Füzuli rayonlarının ictimaiyyəti bu baş planlarla tanış olub və öz müsbət rəyini verib. Digər şəhərlərin baş planları hal-hazırda işlənilir yerli və xarici şirkətlər tərəfindən və onlar da hazır olan kimi artıq praktiki işlərə biz başlayacağıq. Və bütün bu görmüş işlərlə yanaşı əlbəttə ki, biz öz tarixi dini abidələrimizi də bərpa edirik. Mənə bugün verilən məlumata görə Ağdam Cümə Məscidinin bərpa işlərinə start verildi. Artıq bütün tədqiqatlar aparıldı və mart ayından başlayaraq məsciddə həm daxildə, həm çöl hissəsində təmir bərpa işlərinə start veriləcəkdir. Və hal-hazırda azad edilmiş torpaqlarda 8 məscidin əsaslı təmiri, bərpası və tikintisi nəzərdə tutulub və bütün bu istiqamətlər üzrə işlər gedir. Ağdam Cümə Məscidi, Şuşada, Yuxarı Gövhərağa, Aşağı Gövhərağa, Saatlı məscidləri əsaslı təmir edilir. Şuşa şəhərində yeni məscidin inşasına start verilib. Zəngilan şəhərində, Xadrutda və Daşaltıda məscidlərin yenidən qurulması və tikintisi prosesi başlamışdır. Və bütün bu işləri Heydər Əliyev fondu görür öz imkanları hesabına və bu Heydər Əliyev fondu tərəfindən Azərbaycan milli mənəvi dəyərlərinin qorunmasına növbəti töhfədir. Bu bizim borcumuzdur, bunu biz edirik.
Bu vətən qarşısında borcu şərəflə yerinə yetirir. Necə ki, vətən müharibəsində Azərbaycan xalqı tarixi ədaləti bərpa etdi, düşməni bizim doğma torpaqlarımızdan qovdu və Azərbaycan beləliklə öz ərazi bütövlüyünü bərpa etdi. Ağdamı mən müharibədən sonra üçüncü dəfədir ki, səfər edirəm və hər dəfə bura gələndə ürəyim ağrıdır. Çünki Ağdamda bir dənə də olsun salamat bina yoxdur. Bax, təkcə bu yarı dağılmış məçid, öyüdə onun dam örtüyü də zədələnmişdir və bu məçid ermənilər tərəfindən təhqir edilib. İnəklər, donuzlar saxlanılıb. Nəinki Azərbaycan xalqını, bütün müsəlman aləmini ermənilər təhqir ediblər. Və Ağdam şəhərində və Ağdam rayonunda, bax, bu yarı dağılmış məsciddən başqa bir dənə də bina ayaq üstə deyil. Bütün binalar, bütün kəndlərdəki evlər, ictimai binalar ermənilər tərəfindən dağıdılıb. Bu, misli görünməmiş barbarlıqdır, vandallıqdır, vəhşilikdir. Bu, erməni faşizminin eybəcər sifətinin göstəricisidir. Və bütün dünya bunu görməlidir və görür. Və biz bundan sonra da xarici vətəndaşları bura dəvət edəcəyik. Onlar gələcəklər və erməni vəhşiliyi nədir onu görəcəklər. Artıq Ağdama və Şuşaya avtobus marşrutları təşkil edilib. Ağdamlılar, Şuşalılar və digər bölgələrdən olan vətəndaşlar gəlirlər, görürlər, tanış olurlar və öz gözləri ilə görürlər ki, hansı bəla ilə bizim xalqımız üz-üzə idi. 30 il ərzində məqsəd yönlü şəkildə bütün şəhərlərimiz, kəndlərimiz, məcidlərimiz, qəbirsanlıqlarımız ermənilər tərəfindən dağıdılıb. Bax, imarət ermənilər tərəfindən dağıdılıb, təhkir edilib. İndi bəziləri gələcək barışıq haqqında danışırlar. Və əlbəttə ki, Ermənistan, Azərbaycan arasında sülh müqaviləsi olmalıdır. Və beynəlxalq hüquq norma və prinsiplər əsasında qarşılıqlı sürətdə ölkələrin ərazi bütövlüyünü tanımaq şərti ilə bu sülh müqaviləsi imzalanmalıdır. Mən də bunu demişəm, ancaq heç vaxt. Heç vaxt Azərbaycan xalqı bu vəhşiliyi unutmamalıdır. Heç kim bu vəhşiliyi unutmamalıdır. Və əminəm ki, bizim bugün gördüyümüz işlər, o cümlədən ordu quruculuğu sahəsində gördüyümüz işlər Azərbaycanı daha da gücləndirəcək və Ermənistanda baş qaldıran revanşist qüvvələrə cavab olacaq. Biz öz torpağımızdayıq, biz bu torpağı qayırmışıq, qan tökərək, şəhərlər verərək bu torpaqda möhkəm dayanmışıq və bu torpaqlarda əbədi yaşayacağıq. Qarabağ Azərbaycandır.